Son bahalaşmadan sonra bir tane etiraz eden grubu yaratıldı sosyal şebekede. Facebook'ta. Rüfet Bey 10 bini çetmedi onların üzerinde. Xalq öz taleyinə sahib çıxmasa, hökumət onu heç vaxt saymayacaq. Bu sözləri Kanal 13-ə müsahibəsi zamanı Azərbaycan Xalq Cəbhəsi Partiyasının rəyasət heyətinin üzvü Fuad Qəhrəmanlı deyib. Fuad Qəhrəmanlı xalqın meydanlara çıxıb 100 minlər olmayacağı təqdirdə problemlərinin həll olunmayacağını bildirib. Heç kimdən professional siyasətlə məşğul olmaq tələb olunmur. Vətəndaş sadəcə öz haqqına sahib çıxmalıdır deyə Fuad Qəhrəmanlı əlavə edib. Siyasi müxalifətin funksiyası nədən ibarətdir? Biz bunu doğru qavramalıyıq. Siyasi müxalifətin funksiyası hökumətin xalqa zidd siyasətini ifşa eləmək, cəmiyyətə çatdırmaq və öz alternativlərini cəmiyyətə çatdırmaqdan ibarətdir. Eyni zamanda cəmiyyəti bu prosesin keçində cəmiyyəti təşkilatlandırmaqdır ki, cəmiyyət bu hakimiyyətin yaratma siyasətinə qarşı təşkilatlanıb mübarizə aparsın. Bunun üçün neyin edir? Bunun üçün çağırışlar olunur. İnsanlara gəlib siyasi partiyalara üzv olmağa dəvət olunur. İnsanlara sosial şəbəkələrdə mövqelərini bildirmək tələb olunur. Ancaq biz buna reaksiya vermiriksə, biz gedib başqa ölkədən xalq cəsiyyəsi deyil yaxı. Son bahalaşmadan sonra bir dənə etiraz edirəm qrupu yaradıldı sosial şəbəkədə, Facebook'da. Rüfət Bey 10 mini keçmədi onların üzvlərinin sayı. Niyə? Axı burada biz meydana çıxmaqdan qoyuruq kənara. Ən azı sosial şəbəkədə biz Facebook'da gedib bu hökumətdən haqqımızı tələb eləmiriksə, müxalifətin ordusu yoxdur, müxalifətin ayrı bir 10 minlərlə, 100 minlərlə insanı yoxdur ki, müxalifət bu xalqın sözün dediyinə görə, bu xalqın tələbini səsləndirdiyinə görə xalq çıxıb meydanda müxalifətlə bircə problemləri həll olunmalıdır. Eləməlidir. Dəfələrlə meydana çıxmışıq, dəfələrlə meydana çıxmışıq, bu hökumət razılıq verməsə də çıxmışıq sosial tələblərlə bağlı, bahalaşma ilə bağlı, talançılığa son qoyulması ilə bağlı. Ancaq bizim xalqımızdan lazım olan reaksiya verilmirdi. Deməli, məsələ ondan ibarətdir ki, xalq öz taleyinə sahib çıxmasa, öz hüquqlarına sahib çıxmasa, sosial problemlərə görə hökumətə narazılığını çatdırmasa, bu hökumət o xalqı saymayacaqdır. Və müxalifətin də oturub gözləməsinlər ki, müxalifət bunu həll eləyəcəkdir. Bizim həll eləyəcəyimiz nədir? Biz deyirik, danışırıq və lazım gələndə biz çıxırıq meydana yenə. Xalq çıxmasa, 100 minlər olmasa bu məsələ həll olub keçəcəkdir. Və məsuliyyət bugün, mən dəfələrlə demişəm, onunla yekunlaşdıran Rüfət Bey. Siyasətçinin məsuliyyəti olduğu kimi, vətəndaşın da məsuliyyəti var. Biz siyasətçinin məsuliyyəti nədən ibarətdir? Danışmaq, problemləri gündəmə gətirmək, öz təşriflərini vermək, çıxış yollarını təqdim etmək, vətəndaşın da məsuliyyəti eşitdiyinə reaksiya vermək. Əgər bizim danışdığımız, bizim təşriflərimiz sizin tərəfinizdən əks reaksiya yaratmayacaqsa, sizin tərəfinizdən qəbul olunub, ona uyğun addım atılmayacaqsa, sadəcə dinləyib sonra da növbəti günə keçəcəksə, heç bir reaksiya olmayacaqsa, təbii ki, dəyişiklik olmayacaqdır. Təbii ki, hökumət bu xalqı nəzərə almayacaq, saymayacaqdır. Xalq özün saydırmağı bacarmalıdır, reaksiyasını saydırmağı bacarmalıdır. Heç kimdən tələb olunmur ki, gələb professional siyasi fəaliyyət göstərsin. Burada söhbət haqqla nahaqqın arasında seçim etməkdən gedir. İnsan öz haqqına sahib çıxmalıdır. Sənin əgər qiymət, bazarda qiymət artırsa, çörəyin qiyməti artırsa, sən o kommunal ödənişləri ödəyə bilmirsənsə, işsiz qalırsansə, bu problemlərini gündəmə gətirmək, öz şəxsi problemləri gündəliyə gətirmək, onları tələb eləmək nə zaman da siyasətdir? Bu siyasət deyil axı. Kimsə sənə demir ki, gəlsən siyasi nəzəriyyələri öyrən, siyasi proqramları oturub öyrəncən, get siyasi partiyədə baxçı karyera eləməklə məşğul ol. Sən öz haqqına sahib çıxır. Vətəndaş öz haqqına sahib çıxır. Biz bunun adını düzgün qoymalıyıq. Sən öz haqqına sahib çıxırsan, çıxmırsan. Siyasəti qoyduq kənara, bu siyasət deyil. Sən heç siyasi partiya üzvü olmasan da, vətəndaş kimi çörəyin qiymətinin qalxmasına sən reaksiya verməlisən gəl. Məsələ budur. Buna reaksiya verir. Öz haqqına sahib çıxır. Bu siyasət deyil. Siyasət o zaman olar ki, Almaniyadakı, Fransadakı kimi, sən hər hansı bir siyasi partiyanın təsir keşi olursan, onun proqramını öyrənirsən, onun gələcək iqtisadi sahədə, hərbi sahədə, daşı aparacağı siyasətin səhiyyə sahəsində siyasətlə maraqlanırsan, bir siyasi dünya görüşü formalaşır. Hətta qardaş Türkiyədə də belə aşağı yuxarı siyasi yuxara. Bir ideologiyanı müdafiə edirsən, solçusan, sağçısan, sən heç bir ideologiyada, heç bir siyasi proqrama yaxın durmadan, sən öz evində oturduğun yerdə sən öz haqqına sahib çıxmalısın ki, qardaş, mən niyə bu çörək qiymətini qaldırırsan, istədiyin kimi qaldırırsan, niyə bu ölkədə qaz çıxırsan, bu qazı Gürcüyə satdığın qiymətlər, Yunana satdığın qiymətə mənə satırsan, sənə pulsuz verilən qaz niyə mənə baxa satırsan? Problem budur, sən öz haqqına sahib çıxmalısın. Bu siyasət deyil, siyasət sonraki mərhələdir. Biz öz haqqımıza sahib çıxmamağın adını qoymuşuq ki, mən siyasətə qarışmıram.